Lənkəranda 24 yaşlı şəxs bıçaqlanıb. Hadisə şəhər mərkəzində yerləşən Sonalar bağındakı şahmat məktəbinin qarşısında baş verib. Hadisə şahidlərinin sözlərinə görə adı çəkilən ünvanda bir nəfər şəxs üstü qanlı onlara yaxınlaşaraq kömək istəyib. Yaralı təcili olaraq Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Həkimlərin səylərinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Yaralıya zəruriyyətli tibbi xidmətlər göstərilib, vəziyyətinə uyğun olaraq dərhal cərrahi əməliyyatı alınıb. Göstərilən bütün reanimasyon və cərrahi tədbirlərə baxmayaraq şəxsin ölüm faktı qeydə alınıb. Qətil hadisəsi ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupundan bildirilib ki, oktyabrın 17-si saat 22 radələrində Lənkəran şəhər ərazisində rayonun Şilavar kənd sakini 24 yaşlı Elnur Cəfərova kəsici alətlə xəsarətlər yetirilməsi və nəticədə yerləşdirildiyi tibb müəssisəsində ölməsi barədə məlumat daxil olub. Polis əməkdaşlarının keçirdikləri tədbirlərlə cinayəti törətməkdə şübhəli bilinən 21 yaşlı Ruslan Məmzadə müəyyən olunaraq saxlanılıb. Meyit isə aidəti üzrə təhvil verilib. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. Elnur Şükürov, Ülfanə Məlikova, Polad TV, Lənkəran.